Azərbaycanın şəxsiyyətinə salam. Facebookda Milli Məclisin deputatı Fazil Mustafağın bir məqaləsini oxudum və bu məqalədə iki məqam diqqətimi cəlb elədi. Biri ifadə idi, hansı ki, bir azdan bəlkə tərcümə çevrilə bilər. İkincisi isə cümlə idi. İfadə cəhalət mənasıdır, cümlə isə Şeyx Nəsulloh ölülərin diriləcəyi barədə tezisinin Einsteinin nisbi nəzəriyyəsindən daha əhəmiyyətli olduğuna bizim babaları inandıra bilmişdi. Bəlkə də ilk baxışdan kimsə başa düşə bilməz söhbət nədən gedir, amma məsələ bizim söhbətin əsnasında bütün bu məqamların hamısını aşağılaya bilərik. Bir qayda olaraq sosial şəbəkələrdə bizim qələbəmizi gözü götürməyənlər ki var, müxtəlif məqamlardan istifadə edirlər. Hətta ən xırda məqamdan istifadə edib onu elə böyüdüb, elə şişirdiblər bizim zəif təmarımızı elə tutub elə təqdim edirlər ki, az qala inanmaq olar ki, hə, həqiqətən də desən belədir. Amma yox, əsinə qalsa bu həmin o cəhalət minasının partlanmasıdır. Və həmin o Qaraqərov komandası da bunu çox gözəl bilir. Bundan çox gözəl istifadə etmək istəyir. Bu istiqamətə danışırıq. Mən son vaxtlar bizim qələbəni qaralamaq istəyən, onu şüpa altına salmaq istəyən, onu aşağılamaq istəyən qüvvələrçi var. Əllərindən gələn edirlər. Və bunların hamısı Fazil Mustafa'nın Facebookda şeyi yazsında var idi. Real TV-da Millət vəkili Fazil Mustafa ilə bu istiqamətdə söhbət eləmək istəyirəm. Fazil bəy hər vaxtunuz xeyir. Hoş gördük. Məqaləni həqiqətən də oxudum və müharibə başa çatdı. Qalib olduq. Bir müddət bu qələbiyyəti tam yaşadıq, paradımızı da keçdik və artıq qalibiyyət əhval-ruhiyyəsi ilə növbəti işlərimizi görmək istəyirdi ki, Facebook başladı. Daha doğrusu Facebook-daşı həmin o qara göruh başladı. Hansısa məqamları çox ciddi formada şişirtməyə. Yazıqlarınızdan oxuyuram şəhid məzarları ilə bağlı. Ailələrdə, şəhid ailələrində bağlı müəyyən məqamlar, onları küçəyə çıxarılması, şəhid ailələrinə olan kömək. Bütün bunların hamısı hələ bir məqam var ki, onu suruya saxlamışam. Niyə? Nə baş verir? Nə eləmək istəyir? Birsiz İlqar bəy haqlı olaraq o tezisləri gətirdiz. Biz məqalənin dadı, səsimizi batıran küyümüzdür. Əslində millətlərin taleyində dönüş nöqtəsi olaraq ə, hansı istiqamətə getməsi çox önəmdə aşiyır. Bizdə ə, nağıllarımızda var, demə işıq gələn tərəfə gedək ya itürən tərəfə. Mən bunu biraz başqa formatda verirəm ki, bizi çağıran səsə doğru gedək ya küyə doğru. Hı -hı. Biz daha çox küyə doğru getməyə meylləndiyinizə görə Bu, qlobal problemlərimizin həllində böyük çətinliklərlə qarşılaşıırıq. Diqqət eləyirsinizsə, 7-8 ay öncə ə, polis və vətəndaş arasında kiçik bir insidenti böyük bir qara qrupçu təb şəbəkəyə bunu bir faciya formasında təqdim eləyərək dövlətə, hakimiyyətə, Azərbaycan hüquq mühafizə orqanlarına qarşı bir inamsızlıq, etimadsızlıq yaratmaq üçün bir kampaniya başlattdılar. Onda da biz ə, bu məsələdə səsimizi duyurduq. Amma onda biraz ıı, bu situasiya fərqli idi. Nə idi situasiya? Çünki onda hələ Qarabağ savaşında bizim bu qələbəmiz yox idi. Demə bu qələbə bizim artıq yeni dövrə qədəm qoymağımız demək idi. Amma biz bu yeni dövrə təfəkkürcə qədəm qoyduq ya yox. Əslində biz cəmiyyət olaraq, mental düşüncə olaraq bu yeni dövrə hazır olmadığımızı bir sıra komponentlərlə ortaya qoymaqdayıq. Və bu da olduqca təhlükəlidir. 5 ay öncə kimsə Şuşanı alacaq deyə Hı. onun qarşısında təzim eləyərəm. O mənim qəhrəmanımdır. Bunu deyə biləcək bir cəmiyyət bu gün 4 ay keçməmiş tamamilə xırda detallar üzərində Azərbaycanın gələcəyini təhlükəyə soxmaqdadır və bunu da sosial şəbəkə üzərindən e, müəyyən dərəcədə tirajlamaqdadır. Və bu da xarici mətbuatda hazırlanır. Birbaşa xarici mətbuatda niyə görə deyirəm? Diqqət eləyirsizsə, 1 ay öncə, əsas problemlərdən biri olaraq ya 2 ay öncə nə qabardılırdı? Flan qazını müalicə edəmirlər. Və hə, dövlət götürdü, hamısının reabilitasiyası ilə məşğul olur, xaricə göndərir, Yaşat fondu yaratdı, hamısına pul, vəsait nə lazımdır, şəhid ailələrinə ayrıca diqqət göstərilir. Sonra prezident tərəfindən dilal olundu 11 min Qaraqabğ döyüşü iştirakçısının ailəsinə mənzillə təminat verildi. Hı -hı. Ardınca, ardınca deyək ki, şəhid məzarları ilə bağlı bir ajitasiya yarad. Təbii ki, problem ola bilər. Amma bu problemi küçüyə axışaraq, müharibədən sonrakı dövrdə əsas problemdən dövləti fikrini yayındırmaq yolu ilə etmək sadəcə mahiyyəti anlamamaq deməkdir. Bizim qələbəmizin ruhuna uyğun davranış deyil. Və onda da məlum oldu ki, Orda araşdırma aparıldı. Kimin istəyi vardı köçürüldü. Hı. Amma elə valideynlər vardı köçülmə ehtiyacı duymadılar çünki ora su çıxmamışdı. Yəni bu artıq göründü ki, bu cür məsələləri bu cür şişirdərək cəmiyyətə təqdim eləmək, sanki hər şeyi neqativ yüklənmiş şəkildə cəmiyyətə ə, bunu çatdırmaq Hı. olduqca gələcəyimiz üçün təhlükə yaratmaqdadır. İndi ardınca nə baş verdi? Demək, cəmiyyətdə müzakirə olunur ki, hərbiçilərin maaşı azaldılır. Ən vacib Bəli, və bu və məsələ bu var. Bəli, bu məsələlər üzərində də Hala. təsəvvür eləyin ki, demək, Milli Məclisdə deputatlar məsələ qaldırdılar, bu barədə çıxışlar oldu, amma da normal münasibət bəslədi, kimsə əleyhinə danışmadı. Və birdən-birə, həm də Qarabağla bağlıdır, orada qeyd olunduğu ölkə prezidentinin bir təsisi var. Müharibə qutarı, artıq post-müharibə dövrü. Artıq Qarabağ döyüş bölgəsi deyil. Bununla bağlı da bir mesajlar verildi ki, biz yəni döyüş bölgəsi kimi bura baxmırıq. Təbii ki, riskli bölgədir, təbii ki, çətin bölgədir. Sərhədlərin demarkasiya siyasəti və başqa məsələlər həllənə tapıl. Ona görə də bura bizim üçün artıq yenidən məskunlaşdığımız və müəyyən dərəcədə hərbi sistemimizi yenidən qurmağa çalışdığımız bir bölgədir. Və bunun ardından sosial şəbəkədə diqqət elədirsə, Ə, demək özündən xəbəri olmayan bəlkə Çox də ə, bəlkə də xarici qüvvələrin əlində hansısa bir vasitəyə çevrilən YouTube və başqa vasitələrlə çıxartdılar. Demə milli məclisin sədrin adından yalandan verdilər ki, hərbiislərin maaşını azatmaq olmaz. Deputatlar artır, ə, artırmaq olmaz. Deputatların adından bunu verdilər və maraqlı budur ki, o Quran-ı Kərim-in ə, Nisa ən Nisa surəsinin 35-ci ayəsində bir e, mesaj var insanlara bir böhtana görə deyir ki e, yaxşı bunu bu yalancılar bunu yaydılar ey möminlər bəs siz niyə buna inandınız? Yəni siz buna inandınız deyəndə demək siz özünüz də yalancı və böhtancının demək düşüncəsinə uyğun gələn bir düşüncüyə sahibsiz çünki ona inanırsınız. Möhtəbər mənbəyə inanmadan, heç bir mənbə axtarmadan bunu başlayıb təhqir və söyüş kampaniyası ilə davam etdirdinizsə, hə? demək, e, burada çatışmayan nələr var? Çatışmayan odur ki, ayrı-ayrı e, dövlətlər artıq bizim informasiya məkanımızda gündəm formalaşdıra bilirlər sosial şəbəkə vasitəsilə. Ayrı-ayrı xarici mətbəxlərdə hazırlanan tezislər sanki bizim öz təsisimizliyə qaldır. İndi baxın, ölkə prezidenti nə etdi? Bu müda müdafiə nazirinin əmrinə əsasən Demə sərhədddə Ermənistanla sərhədddə eyni zamanda Hı. sül Rusiya sülmərəmli qüvvələrlə təmas xəttində olan hərbi birliklərimizə 100% əməyəqqi artırıldı. 50% də, 50% də. Digər ə, işğaldan azad olunmuş bölgələrimiz də ora nisbətən dinç bölgələr sayılır. İndi Minadan təmizləmə prosesi gedir. Onlar da artırıldı. Demə bu məsələ onsuz da hökumətin gündəmində Hökumət bunu büdcəyə uyğunlaşdırmalıdır. Bunun üçün 3 üç həftə, 2 həftə, 4 həftə vaxt lazımdır. Bunu onsuz da edir. Və edəd, ediləcək hamı bilir ki, özlə prezidentin, birinci vicey prezidentimizin xalq əlillərə, demə şahid ailələrinə, qazilərə olan həssas münasibəti hamıya bəllidir. Gedir, görüşür, problemi ilə maraqlanır, həll etməyə çalışır, mənzillə təmin edilməsinə ə, sərəncam verirlər. Və bütün bunlar olduğu halda birdən-birə Bu qədər qələbəni qazanmış bir demə hakimiyyət olsun, iqtidar olsun. Heç deyək ki kimliyindən asılı olmayaraq ona sən bir bizi bu tökmətdən qurtardığına görə fərqli bir bağış ortaq qoymaq yerinə artıq kiçik problemlərlə bir narazılıq demə, aurası yaratmağa çalışılır və bu olduqca narahat edici amildir. Bu ona görə narahat edici amildir ki, biz Qarabağda Əsl müharibəni bundan sonra aparırıq. Diplomatik müharibədir bu. Bu səbir müharibəsidir. Biz bu müharibədə bu cür anlaşışla, bu cür xarakterlə qalib gələ bilmərik. Çünki sabah Erməni o bizim informasiya və məkanımıza 4 dənə yalan bir təsvət otursun. Hə? Azərbaycan cəmiyyətinin yarıdan çoxu mənbəynə baxmır. Çünki heç kim mətnini oxumur axı. Heç kim mətnə baxmır. Mənbəynə baxmadan bax necə ki, məsələn, heç kim artı maraqlanmadı ki, ölüünü dərhal diriltmək ola hamma yığışdı Şeyx Nəsirullahın yanına. Yəni bu bir məntiq düşüncü olan adam bir özü üçün mühakimə verir. Nə olsun? O İsvahandan gələn bir şeyxdir, yaxud da bir fırıldaqçıdır. Amma bu onun dediyi bir sözü süzgəcdən keçir gör bu demək mümkündür ya yox. Demək istədim odur ki, biz bu cəmiyyətin bu xarakteri ilə müəyyən dərəcədə gələcəkdə o, o səsimizi itirə bilərik. Biz Hı -hı. küyə gedirik və ona görə də bu cəmiyyəti bundan alarınıdırmaq olduqca vacibdir. Bu da daha çox kimin borcudur? Zialların, düşünən insanların səbrlə, təmkinlə cəmiyyətə bunu eşitmək lazımdır ki, bu prosesdə əsas hədəf Qarabağın Azərbaycanın tam suverenliyinə gətirilməsidir. Bu da hədəf. Bu hədəfə çatmaq üçün də biz necə kömək eləyə bilərim sualını özümüzə verməliyik. Necə problem yaradaram demək? Onsuz da hamının bu və digər tərəfdə şəxsi, subyektiv, obyektiv problemi var. Kiminsə pulu azdır, kiminsə pulu həddən artıq çoxdur. Kiminsə vəzifəsi qane eləmir, kiminsə kimsə avtobusla gedir, narazdır, kimsə ucuz maşınla gedir, narazdır. Hərənin onsu da bir problemi var. Kiminsə işi ə, xoşuna gəlmir. Amma bu problemlərin fonunda bir millət olaraq bir Qarabağ kimi problemi həll etmişiksə, Şuşa kimi, Kəlbəcər kimi, ə, xəyalında ə, demək görmədiyimiz bir ə, ə, əraziləri dəyərlərimizi qaytarmışıqsa, Keç olmasa o dəyərlərə layiq olan bir millət olaraq formalaşmamız mütləq vacibdir. Didis narazlıq avrası yaradılır. Mən burada ikinci bir məqama axtardım və ə, məndə belə bir təəssürat yarandı ki, bir qayda olaraq dövlət bütün bu problemləri həll edəcəkdir və özünün konkret planı var. Bu gün bu problem həll olunmalıdır. Bir neçə həftə və ya gün dən sonra növbəti problem həll olunmalıdır və sonra sonra sonra. Amma nə baş verir? Məs həmin o qara gürək bu tip xırdə məsələləri çox şişirtməklə özünü ola bilsin elə göstərir ki, baxın biz dedik, bundan sonra bu problem öz həllini tapdı, deməli biz real qüvvəy və bizə inanmaq lazımdır. Yəni qara gürək özünü belə təqdim edə bilər ki, biz bu məsələni qaldırdıq, Həlbəşirin maaşı qalxdı, biz bu problemi qaldırdıq, şəhidlərin məzarı köçürüldü, yaralılar müalicəyə göndərildi. Sizə elə gəlmirmi ki, bu da eyni zamanda çox təhlükəli bir məqamdır? Əlbəttə bu informasiya segmentlərinin doğru çalışmasından çox şüiasdır. Yəni bəlli bir debatlar, Hı -hı. müzakirələr, mübahisələr televiziya vasitəsilə informasiyanın daha çevik alınması Hı -hı. məsələsi və obyektivliyə inandırıcılıq olanda ə, bu kimi problemlərin başqa məkandan informasiya olaraq ötürülməsi çətinləşir. İnsanlar hərdan daha çox ə, informasiya almağa meyllidirlər. Ə, daha çox ə, obyektiv gördükləri mənbələrdən. O mənbələri yaratmalıyıq. O mənbələr axı haqlı olan bir ə, vəziyyətdə qalib gəlmiş bir xalq Hı -hı. sanki bizdə Ermənistanda olan təlatüm bizdədir. Ermənistanda olan ümüdsüzlük bizdədir. Biri çıxır oradan deyir ki, Rusiya sülh məramları çıxarılmalıdır. Bu məsuliyyətsiz bir çıxışla hara getməyə olar? Əlbəttə Rusiya sülh məramları vaxtı gələndə prezident də dedi ki, ə, çıxarılacaq. Bu başqa bir e, alternativ yoxdur ki, yaxud da Xoxanğəndə Xoca Lianiya bayrağımızı taxmırıq. Bu ba, əlbəttə bu taxılacaq, bizim ərazilərdir. Hı -hı. Amma bunu biz axı bu mərhələ mərhələ bu prosesi aparırıqsa, ay bu gün sən kimsə ayrıca bir xüsusi bir əlahi də qəhrəmandsa, indi əvvəlki səngər yoxdur ki, Xocalın da yolu meşəlikdən keçir. Get öz borcunu yerinə yetir, əgər də 10 terrorist, terrorçu varsa, onu sən zərərsizləşdir. Bunu bizə dövlətin boynuna niyə qoyursan? Qəhrəmansansansa bunu elə, amma dövlətə işlədirsənsə gözdə addım-addım biz bu yolu gedək. Demək istədim odur ki, bu yalançı dil pəhləvanlarının meydan suladığı bir informasiya məkanında Hı. xalqı çaşpaş salan bir istiqamət götürülür. Sanki Azərbaycan Amerika Birləşmiş Ştatları kimi ən yeni silah arsenalına sahib olan bir ölkədir. Dünyada bütün şəbəkələrini qurmuş, istənilən vəziyyətdə istənilən e, demək iradəsini diktə eləyə bilər. E, biz böyük dövlətlərin əhadəsində olan və öz şəxsiyyətimizlə onlarla bərabərləşən, bərabər sənədin imz altına imza atan bir dövlətik. Biz öz öz hələ e, biraz da boyumuzdan, çəkimizdən daha böyük bir yükün altına girə biləcək qabiliyyət göstərmişik, performans göstərmişik. Yəni bunu anlamayan da Ə, xəyalın gedir ki, bura qədə gəlmişiksə, buradan o tərəfə də asanlıqla elə bir əlimizin arxası ilə kimisə İtaliyaya cicsə, bu məkandan çıxıb gedəcəkdi. Ya Erməni məsələsini elə bir günə çözəcəyik. Erməni məsələsi bir günə çözülsəydi, qosqoca Türkiyə əlində o boydordusu, silahı ə, 100 ildir yalançı soyqırım iddiaları ilə bu və digər formada savaşır. Yəni bu, bu millət qosqoca Türkiyə 5-6 vilayəti ilə bağlar ərazisi iddiası qoyur. Demək istədiyim odur ki, Bizim yani bu məsələlərdə realist davranmamız önəmlidir və bu qışqırıqçı, hakikücü, dedikoducu ə, demək insanların da böyük bir qismi müxtəlif formalarda ə, siyasi subyektlərdir. Müxtəlif formalarda bloqerlərdir və başqalardır. Bunlar bu məsuliyyəti hiss eləmədən Azərbaycan cəmiyyətinə öz duyğularını sanki bir ə, gələcəyin bir ə, hədəfi kimi, proqramı kimi yükləməyə başlayırlar. Amma biz realist olmasaq Biz doğru düşüncədə olmasaq, Ermənistanda olan gərginliyi süni sürətdə bizə köçürə bilərlər. Biz buna yol verməməliyik. Biz artıq görürsüz nə avantajlı vəziyyətdəyik. Ermənistan başı açılmır. Ə. Hakimiyyət müxalifət savaşından başı açılmır. Biz biz bu savaşın içində olmamaqla nəyisə uğur qazanırıq da. Yəni bunu ona davam etdirməyimiz olduqca vacibdir. Təbii ki, hər kəsin hakimiyyətdən də şəxsi incikliyi ola bilər, narazılığı ola bilər. Ə. Amma sən bir ə, İdentifikasiyan Azərbaycanlı ə, mahiyyəti üzrə qurulubsa, sənin üçün ən böyük dəyər nə idi? Torpağın geri qayıtması. Ha bu torpağın geri qayıtması təkcə yetərli deyil axı. Torpaqda məskunlaşma lazımdır. Sabah kiçik problemləri məcburi köçkün köçürülməsində bir evdə kiminsə ləyanı yerə düşəcəkdi. Çəkib aykü salatsan ki, məcburi köçkünlərinin ləyanı yerə düşdü. Yoxda bir şəhid ailəsindən bir üzvünün yolda səkidən ayağı burxuldu ə devlet hara baxır şəhid ailəsinə bu cür ya qazinin müalicəsində Hı -hı. hansısa bir dərman az verildi ya çox verildi bunu bir problemə çevirərsən demə hər bir şey bəhaniyə çevrilməyə başlayır amma biz əgər böyük millət olmaq istəyiriksə bu kiçik bəhanələri böyük qələbəlin fonunda itirməli bunu bir arxa planda saxlamaq halı üçün qələbəni biz nəticəyə doğru aparıb çıxara bilərik bizim qarşımızda hələ ermənninin müəyyən dərəcədə psixoloji cəhətdən tam əzmək qalır. Hərbi cəhətdən əzdik. İndi psixoloji cəhətdən Azərbaycan hakimiyyətinin altında yaşamaq ə, demək ə, istiqamətini ona qəbul etdirməli. Bunun çündə Rusiya sülh məramı ilə də doğru siyasət yürütməli, ordakı Ermənilə də doğru siyasət yürütməli, eyni zamanda orada möhkəmlənməli, ordumuzu yerləşdirməli. İndi sən başlayıb ən həssas səbəbə təqəvəkkə harbçilərdir. Sən onların duyğularından istifadə edib o sənin əvəzinə gedib döyüşüb, şəhid olub. Vətən mübaribəsində demə canını qurban verib ya qazi olubdu. Sən orada burda oturub onun əvəzinə onun problemini güya, ən can, böyük can yağısı ilə dilə gətirsən, bunu dövlət görmür və dövlət də bunu etdi axı. Demə sən bu həssas təbəqəni dövlətə qarşı bir etimadsızlıq ruhunda hazırlayanda demə düşmənsən. Artıq Azərbaycanın marağını düşünmürsən, şəxsi duyğularla özünün siyasi ambisiyaları ilə hərəkət edirsən. Bunu dəyişmək üçün biz, yəni bu yazı da ona xidmət eləyir ki, biz e, ziyalı olaraq mövqeyimizi bu forum platformada bildirməliyik. Çox adam bunu qorxur, çəkinir, yeah. küyün qabağında mən niyə söyləyim, mən niyə təhqir olunum. Amma bu gün söyənlər, təhqir edənlər sabah bizi idarə edənlərə çevrilirlər. Olmaz belə şey. Və ə, çox qısa da olsa bir cavabı da sizdan almaq istəyərdim. Sizə gəlmirmi ki, artıq məs bu hadisələrin bu tip yazıları söhbət olardan gedir o, qara qurovdan, bloqerlərdən və s. elə. Sosial şəbəkədə belə yazaraq bizə qarşı elan olunmamış müharibə aparmasının qarşısını konkret olaraq sərt qanunlarla almalıyıq. Yə yalnız ə, qanunlarla Dubinka ilə bunun alınması ə, məsələsi yetərli deyil. Hı -hı. Bu informasianın qarşısında sağlam informasiya durmalıdır. Sağlam efir məkanı durmalıdır. Hı -hı. Sağlam debatlar, müzakirələr durmalıdır. O müzakirələr duranda xalq artıq görəcək ki, o arxa planda boş-boş danışan, realizmdən uzaq, xəyali layihələr təqdim eləyib, kimisə ifşa eləmək, tənqid eləmək üzərindən xal yığanlar daha doğru sağlam mühakimə ilə məcərəatçılığa xalqı sürülmədən doğru istiqamət göstərənlərə mütləq uduzacaqlar. Bu bu məkan bağlı olanda adamlar ə, qaranlıq bir yerdə olan ə, bir müddə həmişə fikirləşirlər ki, orada daha çox qızıl var, daha çox sərvət var. Amma ə, açıq müddə bunu görməyəndə o müddət çox ə, dəyər vermirlər. İndi ona görə də bu açıq, şəffaf müzakirə mühiti artırılmalı və bu sahədə də ə, informasiya siyasətində köklü dəyişikliklər olmalıdır ki, insanlar müəyyən dərəcədə artıq ə, bu ə, ünsürlərdən informasiyanı almasınlar. Bu informasiyanı normal, ə, obyektiv bir ə, müzakirələrdən özləri düşüncə olaraq qəbul eləyərək mənimsəsinlər. Bu da əsas məsələ. Ona görə də biz Qarabağ məsələsində bu ona görə vacibdir ki, biz bu prosesi doğru yönəltməsək 4 il keçməmiş. Əgər Qarabağla bağlı kimsə sual versə ki, Xocalıya niyə bayraq taxmırıq? Hı -hı. Bu boyda qələbədən sonra bunu sıfırlayaraq heçə endirərək, indi 4 ildən sonra bu düşüncə nə qədər böyük təhlükə yaradacaq? Bunu indidən ə, biz düşünməliyik və onun yollarını, həllüm yollarını tapmalıyıq. Mən minnətdaram Səfər Fazil bəy. Çox sağ olun fikirlərinizə görə. Uğurlar. Sağ olun. Milli Məclisin deputatı Fazil Mustafa bu gün riyal TV-də idi və Məslər görərdimişəm Facebookda Fazil b yazdığı həmin o məqaləni oxuyasız və düşünməyi öyrənmək lazımdır. Məs düşünmə bacarığı bizi bu problemlərdən xilas edə bilər. Kimsə nəsə yazdı, və salam bu belədir, vəziyyət ağırdır, belə də olacaq, bundan beter olacaq. O yazıb-yazıb da, bəs öz düşüncə tərzlərinə gəlib. Bu söhbət amma ayət deyil, təbii ki, bir qismində söhbət gedir. Bax bu ən vacib məqamlardan biridir. Sağlamat qalın, əsas odur.